İtkin düşmüş şəxslərdən 15 nəfərin taleyi müəyyən edilib. Ölkəmizin üzləşdiyi əsas problemlərdən biri 1-ci Qarabağ müharibəsi nəticəsində itkin düşmüş şəxslərlə bağlıdır. Bunu Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin sektor müdürü Həbib Mikayıllı Azərbaycanda itkin düşmüş şəxslər probleminə həsr olunmuş briefingdə deyib. O bildirib ki, 3900-ə yaxın vətəndaş itkin düşmüş hesab olunur. 3900-ə qədər şəxsin, 872 nəfərinin əsir və girov götürüldüyü və ya vaxtilə işğal altında olmuş ərazilərdə qalmalarına dair təşkil olunmaz faktlar vardır. 6 nəfər itkin düşmüş şəxs vətən müharibəsindəndir. Azərbaycan tərəfində olan etibarlı məlumatlar onu göstərir ki, təəssüf ki, itkin düşmüş şəxslər bu 30 il ərzində müxtəlif işgəncələrə məruz qalıblar, qətli yetiriliblər və kütləvi məzarlıqlarda dəfn olunublar. Bu günlərdə, son vaxtlarda media nümayəndələri də xüsusən Şuşa həbsxanasında olublar, Edirli kəndinə baş çəkiblər. Həm Şuşa həbsxanası, həm də Edirli kəndi bir növ Azərbaycanlı əsir və itkin düşmüş, girov götürmüş şəxslər üçün bir növ işgəncə düşərgəsi olub. O vurğulayıb ki, Ermənistan tərəfi bu məsələdə də destruktiv mövqe sərgiləyir.